Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, cəmiyyətin və dövlətin qanunla qorunan mənafeylərini mühüm zərər vuran, çoxsaylı qanuna zidd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən əməliyyat istintaq tədbirləri həyata keçirilir. Bu barədə DTX-nın İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. DTX-nın yaydığı məlumata görə, əməliyyat istintaq tədbirləri zamanı Mədəniyyət Naziri Əbülfəz Qarayevin müavini Rafiq Bayramov saxlanılıb.